Bu videoda sinusun toplanma düsturunu isbat edəcəyik. İsbət edəcəyik ki, sinus x + y = sinus x * cosinus y + cosinus x * sinus y. Bunu bu diaqram vasitəsilə isbat edəcəyik. Burada düzbucaqlı üçbucağı qırmızı rənglə işarələyirik. Bu üçbucağın hipotenuzunun uzunluğu 1-dir. Bu ADC üçbucağıdır. Bu üçbucağın oturacağı aşağıdakı üçbucağın hipotenuzudur. Həmin üçbucağı göy qələmlə rəngləyirik. Bu bucağı isə y ilə işarə edirik. Burada AC tərəfi ADC üçbucağının oturacağı, ABC üçbucağının isə hipotenuzudur. Bu üçbucaqlar bir-birinə bitişikdir. Bu məsələdə ilk olaraq sinus x + y-in nəyə bərabər olduğuna baxaq. x + y burada olan böyük bucaqdır. ADF düzbucaqlı üçbucağına baxın. Bucağın sinusi qarşı tərəfdəki katetin hipotenuzuna olan nisbətinə bərabərdir. Katetin hipotenuza olan nisbətinə bərabərdir. Burada hipotenuz 1-ə bərabər olarsa, qarşıdakı katet bölünsün 1-ə və ya sinus x üstəgəl y bərabərdir qarşıdakı tərəfin uzunluğuna beləliklə sinus x üstəgəl y df tərəfinin uzunluğuna bərabərdir. Burda bizə df tərəfinin uzunluğu lazımdır. DF tərəfini iki müxtəlif hissəyə bölə bilərik. Gəlin DF tərəfini DY və YF parçalarına bölək. DE tərəfi, yəni sinus x üstəgəl y bərabərdir DE tərəfi üstəgəl EF tərəfinə. Burada EF tərəfinin uzunluğu ilə CB tərəfinin uzunluğu bərabərdir. Gördüyünüz, YCBF düzbucaqlıdır. Ona görə də EF tərəfi ilə CB tərəfi bir-birinə bərabərdir. İndi isə davamını yazaq. Bu ifadə DE tərəfi üstəgəl CB tərəfinə bərabərdir. Bir daha qeyd edək ki, sinus X üstəgəl Y DF-ə bərabərdir. DF isə DE və CB tərəflərinin cəminə bərabərdir. İndi isə videonu dayandırıb DE tərəfini X və ya Y bucaqları ilə sinus və kosinusla, həmçinin CB tərəfini sinus və kosinuslarla ifadə etməyə çalışın. Burada olanlardan istifadə edib bu iki tərəfi ifadə etməyə çalışın. İndi isə gəlin birlikdə baxaq. Bunu tapmaq üçün burada olan bir çox tərəflərdən və bucaqlardan istifadə edəcəyik. Əvvəlcə yuxarıda olan qırmızı üçbucağa baxaq. Burada hipotenusun uzunluğu 1 olarsa, DC tərəfinin uzunluğu Nə qədərdir? Bu tərəf bucağın qarşısında duran tərəfdir. Sinus x DC tərəfi bölünsün 1-ə və ya DC tərəfinin özünə bərabərdir. Bu tərəfin uzunluğu sinus x-ə bərabərdir. AC tərəfi də bunun kimi olacaq. Qoysuz x bərabərdir AC tərəfi bölünsün 1, bu da bərabərdir AC-yə. AC tərəfinin uzunluğu cosinus x-ə bərabərdir. İndi isə gəlin burada olan ACB düzbucaqlı üçbucağına baxaq. Burada CB tərəfini necə tapa bilərik? Burada yazıb baxaq. Sinus y nəyə bərabərdir? Sinus y CB tərəfinin uzunluğu bölünsün hipotenusun uzunluğuna bərabərdir. Burada hipotenus cosinus x-ə bərabərdir. Gəlin CB tərəfini tapaq. Hər iki tərəfi kosinus x-ə vursaq, CB tərəfinin uzunluğu kosinus x vurulsun sinus y-ə bərabər olacaq. Burada göstərdik ki, bu tərəf burada olan ifadəyə bərabərdir. İndi isə gəlin isbat edək ki, bu toplanan ilə burada olan toplanan bir-birinə bərabərdir. Əgər toplananların bərabər olduğunu isbat etsək, DF tərəfini, yəni sinus x üstəgəl y-ni tapmış olacağıq. Gəlin baxaq görək, DY tərəfini tapa biləcəyikmi? Burada hansı bucaqdan istifadə edə bilərik? Bu bucaq və ya xod aşağıdakı bucaq bizə lazım ola bilər. Gəlin DY tərəfini tapmaq üçün bu bucaqdan və sinus x-dən istifadə edək. Bilirik ki, bu bucaq y bucağı, bu isə düzbucaqdır. YS və AB tərəfləri paraleldir. AC tərəfinə ortoqanal kimi baxa bilərik. Əgər bu bucaq y olarsa, bu bucaq da y-dir. Əgər AC ortoqanaldırsa, YS və AB tərəfləri paraleldirsə, o zaman bu bucaq və bu bucaq bərabərdir. Bu bucaq isə 90 - y-ə bərabərdir. Bu bucaq 90 dərəcə olarsa və bu bucaq 90 - y olarsa, bu iki bucağın cəmi 180 dərəcə çıxılsın y-ə bərabərdir. Əgər üç bucağın cəmi 180 dərəcə olarsa, o zaman bu bucaq da y-ə bərabərdir. Çünki y + 90 - y + 90 180 dərəcəyə bərabərdir. Bunu tapdığımıza görə DE tərəfini y və sinus x ilə ifadə edə biləcəyik. Y bucağı DE tərəfinə bitişikdir. Burada kosinusunu tapa bilərik. Burada y bucağının kosinusunu tapmaq üçün DYE üçbucağında kosinus y bərabərdir DE tərəfi bölünsün hipotenus, yəni sinus x yazırıq. İndi isə gəlin DE tərəfini tapaq. İfadənin hər iki tərəfini sinus x-ə vursaq, DE tərəfi bərabərdir sinus x vurulsun kosinus y-yə. Burada göstərdik ki, bu və bu buna və CB tərəfi buna bərabərdir. Beləliklə DE və CB tərəflərinin cəmi DE və EF tərəflərinin cəminə bərabərdir. Bu da sinus x. Üste gel y'e beraberdir. Bu videoda sinusun toplama düsturunu ispat ettik.